tepeci düzeldi. Şimdi bu tarifler, yalan söyledikler. Biraz, ben sadeyim yani şey. O hadiseleri ucuza tutuşturanda bir baksan ki, 1219. yılda İbn Əl-Əsir yazır. Bir gəldilər Monqollar, Mərvdə 1 milyon insan var, hamısını qırdılar, yox etdilər. Bilməm, başlarına təpə düzəldilər, bədənlərin buraya yıxdılar. İkinci hadisə olur 1221. yılda. Yenə də deyir 1 milyon var, bundan 3 il əvvəl 1 milyon insan qırdılar da, 3 ildə yəni 1 milyon yenə yarandı. Buna yerə çaldırmadı. Çaldıran müharibəsi var deyilmə? Nə qədər insan olur? Nə qədər insan ölür? 5 min insan olur. 5 min insan. 5 min insanın orta əsrlərdə heç bir şey yoxdur, rəhsamız. Üstəlik, ucuzan tərəf, daha, ucuzan tərəfdən daha az ölür insan. Ona görə böyük müharibələrdə o hər zaman 200 minli yox. Mümkündür, deməli. Çünki 200 minli bir oğlu, bir oğlu. Bir ay boyunca saxlaman qeyri olur. 200 minli ordu üçün 400 min at sənə ehtiyac olur. 400 min at üçün sən nə qədər ot tayası yığman lazımdır. Bu qədər silah, sürsa, çətindir. Yəni o... O Səmərqəndin ulduzlarını oxumam mı? Nə var? Kimi? Səmərqəndin ulduzları, belə bir kitab var. Orada Əmir Teymurdan bəhsəlir. Romandır bu? Ha, romandır. Bədii əsərdir, amma tarixi yaxşı əks etdirir. Deməli, Əmir Teymurun... Malov əsərdir. Yox, mən yadımdan Sergiy Bilan kimi, Rus müəllifi, tarixi roman. Orada təsvir edir, nə cür, görünür, tarixi mənbələri də nə cür dəri tədarük edirlər, nə cür məsələn metal toxuyurlar, müharibəyə alınmaqlı hazırlıq edir. Mən o xəbərlərdə oxu yazırdım. Deyərim ki, bir oxu müəllim savaşda istifadə etmək üçün, əmələs ortaya çıxması üçün sizcə nə qədər vaxta ehtiyac var? Bir gün oxu, bir gün deyək. 8 il. Mükəmməl bir oxun yaranması üçün 8 il sizə vaxt lazımdır. Bir dənə Türk oxunun 8 ildir. Yox da bu müharibədə qarşı tərəfi öldürəcək gücə sahib oxunun ortaya çıxmasına 8 il lazımdır. Ağaca görə? Bunu mən mərhələ mərhələ sizə deyə bilərəm. Deyin özəm. Qış ayında ağacın yarpağı töküldüyü zaman oxu çubuqdan kəsmirlər. Bax bu ağacı görsünüz. Bu ağacın 1 metrə yuxarıdan kəsirlər. Sonra da 2 metrdə yuxarısını kəsirlər orta hissəsini. İki yerə ayrılırlar. Daha sonra oradan uzun-uzun şeylər çıxarırlar. Şövürlər. Şövürlər. Onu çıxarandan sonra bütün qış ayı boyunca onu nəmsiz yerdə saxlayırlar. Çünki onlar 3 ay, 4 ay boyunca oradakı su damla-damla şey çəkilsin onlar. Ondan sonra onu, deyəlim ki, yaz ayı gəldi. Yaz ayında çox az istilikdə şeylilər, qızdırılır. Bundan sonra onu 2 il müddətincə toxunmurlar, saxlayırlar ağacı. 2 ildən sonra onu başlayırlar təmizləməyə ağacı. Ağacı təmizləyirlər, daha sonra ona necə deyərlər, o uç hissəsini hazırlayırlar. Uç hissəsindən sonra lələk, daha sonra arxada kəməndin keçirilməsi, ipi falan hazırlayırlar. Bütün bu mərhələ gələb haradasa ən tez 6 il, ən gecdə 8 ilə mükəmməl. Üstəlik bu oxu hesablayırlar müqavimətini. Səsin, arxada lələklər olur. Lələkləri nizamını elə düzürlər ki, o havadakı axışını sistemləşdirir. Yəni, bunu artıq adamlar pratik edir. 3 ay boyunca, misal üçün, çox vaxt görərsiniz, türklər qış ayında müharibə olunur. Niyə? Çünki qış ayında yağışlı havalarda ox çəkmək mümkün deyil. Ona görə müharibəyə hər zaman yağış o oxun və kəməndin düşmanıdır. Ona görə yağışlı havalarda yaz aylarında müharibələr davam edir. Və 3 ay boyunca deyəlim ki, kişilər
bütün gücü məşğələsi çadırlarında oturub ox düzəltməklə məşğul. Bir dənə sadakın içində, bir sadakın içərisində 500 dənə ox olur. 500 dənə. Ən uzun məsafə, oxların da fərqi var. Uzun məsafəli ox, qısa məsafəli. Ən uzun məsafəli ox nə qədər ata bilir? Bilirsiniz mi? 2000 metrəyə qədər atır. 2000 metrəyə. Öldürürdü 2000 metrəyə. Ama, yəni ən qısa oxlar, ən qısa oxlar 90 metrədən atılan oxlardır. Bir də oxun şeyi də var, xüsusiyyəti də var. Deyəlim ki, elə ox vardır ki, onu atdığın zaman zirehi deşir. Deşir ama öldürmür. Bir de ox vardır ki, atılmış zirehin deşilən yerdən adamın bədəninə girib öldürür. Uzunluğuna da gəlir. Misal üçün, şey, bədəni deşən ox, harbisi gəlir, onu 2 metrə yaxın. 2 metrə yaxın. 2 metrə yaxın. Ama öldürən ox, 80 santimi keçmir. 80-90 santimi. Bir de oxu şey de düzeltiyor. Oxun ucu da mühimdir. Hansı demirden olmalıdır falan. Diyelim ki, qıynağlı ox. Hatta xəbərçi ox. Xəbər vermek için. Piştiriyle de. Bir de bunu benim elə nizamlayırlar ki, çalışırlar. Süvari ordusuna ona göre ihtiyaçları var. İtkisi az olsun. Karşılarındaki o dövrdeki ən böyük ordu kimdir? Roma ordusu. Roma ordusu piyada ordusu. Gerek buna üz-üzə gələsən, bu da nizəsinə səni öldürür. Bu adam ən yaxşı halda qarşıdakı düşmana 300 metr yaxınlaşır. 300 metrə gəldiyi zaman başladır oxu yağdırır. Yağış kimi. Bir de o qədər sürətlidir ki, müəllim. Bir dəqiqə içərisində bu 10 dənə ox ata bilir. Oxun sürəti o qədərdir ki, o qədər alışıb ki. Deyəlim ki, birinci oxu atdı, dəydi buna, dəydiyi zaman ikincisi ortadadır, üçüncüsü əlindədir. O qədər sürətlidir. Ona görə təxəyyül edə bilmirlər bunu. Bir də hər zaman müharibə... Ya bunu kim gəlişdirib, hansı ölkədə? Bunu türklər idi. Türklər idi. Türklərin əsas şeyi budur. Dünya sisteminə verdiyi şey. Döyüş sənəti. Döyüş sənəti. Mənbə haradadır, qaynaq var. Dünya qədər mənbəsi var. Latin mənbələr yazır, Bizans müəlliflər yazır, ərəblər özləri yazır. Şey, nəsə deyəcək, şey, misal üçün, bunlar gəlirlər, qarşılarında qotlar var. Macaristan bölgüsünün qotlar. Üstəlik bunlar şey də qoyublar. Hər 2 kilometrdən bir gözətçi məntəqəsi qoyublar ki, ordu buradan keçdiyi zaman ana orduya gələnə qədər bunlar bunu bilsinler. Ama bunlar atlarının da ayağına deriden keçe giyindirirler. O şekilde gelirler şey ana qərargahı. Şəfəq açılanda, dan yeri açılanda bunlar ot ordusunun ordugahının üzerine başlayırlar, yağdırırlar şeyi. Oxu. Artık güneş çıktığı zaman, dövrün Bizansını müəllif yazır. Güneş çıxdığı zaman bir ordugahda böyük bir meyit şeyinə oxşuyurdu, qəbristan olanı. Və heç itkisi yox mənim qarşıda. Ona görə təsadüf hallarda qılınc o qədər əhəmiyyətlidir. İki əsas silahı var, yay və ox.